Salam əziz dəyərli izləyicilər. Bu gün sizə Əqrəb bürcündə olanlar üçün görək nə çıxır əzizlərim. Bax əzizlərim. Burda bax Bu həftə doğru qərarlar verəcəksiniz. Ətrafınızda bir sadiq, bir sizə sadiq olan birlərləri var. Sıxlan kimi tez özünü yetirir. Hər işinizə dəstəyi ola bilər. Bax, sizi arxadan yıxmaq istəyənlər var, oyun oynamaq istəyənlər var. Biraz diqqətli ol nəzərim. Çalışın öz işinizin başında durun. Səbəbsiz yerə bəzi qorxular var içinizdə. Anidən ağlamaq istəyə bilərsiniz. Ağrılıqlarınız var üzərinizdə bəzilərinizin. Yəni anidən getdiyiniz yerdə tərs gedən işləriniz ola bilər. Uzun yolunuz var elə bir. İstəm yerə bir yerə gedə bilərsiniz. Sevgi həyatınıza doğru gedirsiniz. Elə bir sizin maddi vəsaitinizin bitdiyi zaman elə bir və ya sevgi həyatınız bitdiyi zaman e, itirdiyin heç nə olmur. Ona görə həmişə sizdə sevgi həyatında e, ön planda olur sevgi həyatınız sizin. Burada bax ortaqlıq, ya evlilik, evlilik və sevgi həyatınız məsələlərində ani şok vəziyyətlər yarana bilər. Evinizi dəyişə bilərsiniz. İş yoldaşınızla və ya iş verən səsçilərinizlə münasibətlərinizdə bağlı, yəni problemləriniz yarana bilər. Yəni vəziyyətl vəziyyətlərdə gərginləşmə ola bilər. Çalışın gərginlik yaratmayın. Yəni biraz ə, sakit olun. Biraz sinirli ola bilərsiniz, baş ağrılarınız anidən ola bilər. Ailə içində elə bir münasibətlər, ortada bəzi gərginliklər varsa, bu münasibətlər düzələcək. Ay 7-sindən sonra, yəni onun 11-i çində e daxili problemlər, evin ailə içində problemlər ola bilər, bəzi məsələlərlə bağlı. B bəzi işlərdən işlərindən ilə bağlı güzəşlər gedə biləcəksiniz. Yəni ailə içində də bəzilərinin, yəni ola bilər ki, bir-birinə inatçılıq eləyə bilərlər. Və burda ailə içində qardaşdı, bacıdı, nə isə onların birlilərinin problemi ola bilər. Bir də bu həftə əzizlərim, ə, səyahət zamanı biraz diqqətli olun. Yəni biraz peşmançılıq çıxdı ki, peşmançılıqlar ola bilər. İçinizdə bir həycan var. Həyəcanla irəliyə doğru gedəcəksiniz. Bəzi problemlər biraz diqqət edin ki, bəzilərinizə bax yanlış işlər edə bilərsiniz. Sonra onun peşmançılığını çəkə bilərsiniz. Toy, nişan ola bilər. Bax burada inadınızla qarşı tərəfinlə bir az söz söhbət ola bilər aranızda. Dədindəndən sonra peşman ola bilərsiniz. Yəni bu ay biraz bəziləriniz üçün, əzizlərim, hamı şamil deyil, bəziləriniz üçün bu ay biraz çətin keçə bilər. Yəni biraz sıxıntılar ola bilər. Bir hesablaşma ola bilər, telefon zəngi ola biləcək. Təkliflər, gözəl bir təkliflər ola biləcək sizə, amma biraz səbrli olun. Mə bir aydan sonra, bir ay ay yarımından sonra sizin üçün e, gözəl e, gözəl gəlişmələrinizlə bağlı gözəl təkliflər də ola biləcək. Yeni başlanğıclar edə biləcəksiniz. 50-60 yaşlarında olan birləri dəstək göstərəcək sizə, dualar edəcək siz üçün, yəni ondan bir dəstək görəcəksiniz. Bax, burada 2 kişi çıxdı fiqurları. Əzizlərim 2, 3, 3. 3 kişidən özünüzü qoruyun. Yəni ətrafınızda, çevrənizdə olan insanlardandır. Çalışın özünüzü qoruyun. Ola bilər bax yanına gedə-gedə, yəni onunla oturub söhbət eləyə və mesajdaşa-mesajda danışa-danışa sevgi həyatınızda bir pozğun, yəni sevgi həyatınız pozula bilər, əzizlərim. Yəni darala bilərsiniz, üzülə bilərsiniz, biraz yor yorğunsunuz, bəzilərinizin sıxıntılarınız çoxdur. Üst-bə üst sıxıntılar gəlmiş sizlərə, bəzilərinizə üstünüzə gələ bilərlər. Yəni sıxşıdıra bilərlər, baskı edə bilərlər sizə qarşı. Eyni yer, eyni insanlar. Hərdən elə bir hərəkətinizləmi, elə bir sözünüzləmi, yəni öz xoşbaxtlığınızı öz əlinizlə poza bilərsiniz. İki yol çıxdı. İki yolun bax biri sıxıntılı ola bilər. Biraz gücünüz zəifləyə bilər. Biraz maddi tərəfdən sıxıla bilərsiniz. Birəs sıxlanda da sıxıntıya gələ bilmirsiniz çoxlarınız. Birlərinizin işini həll etməyə gedəcəksiniz, elə bir tələsəcəksiniz o işini həll etməyə. Sizdən sui-istifadə edənlər çox oldu. Yəni artıq siz o qədər get-gədə bu həyatın təcrübəsini ala-ala o qədər dəyişildis ki, yəni ətrafında yaxşını, pisini artıq seçirsiniz. Yəni hərdən Hərdən bir yanlışlıq edirsiniz, o yanlışlığa deyirsiz ki, yəni gərək etməzdim, kaş etməzdim. Amma əvvəl keçmişdə etdiyiniz artıq yanlışları etmək etmirsiniz. Artıq düşünürsünüz, məntiqlə düşünürsünüz. Yəni uşaqlıq etmirsiniz artıq özü də sizin etdiklərinizə bax sizin etdiyiniz yaxşılıqlara hətta çıxır ki sizin etdiklərinizə belə qiymət verməyənlər var. Üz üzə yalandan deyib gülənlər var ki siz elə bilirsiz ki sizi çox sevirlər. Ay aman sizdən yoxdur. Hamiya əl atırsınız, kömək edirsiniz. Yox, biraz diqqətli olun. Sizi sevəni, sevməyəni ayırd eləyin. Hərdən şanssız hesab edə bilirsiniz bəziləriniz özünüzü amma yox. O şanssızlığı siz özünüz öz əzəlinizlə edirsiniz əzizlərim. Gizli sirlər nə varsa üzə çıxacaq, amma sizin sirlər deyil, başqalarının sirləridir. De eş eşidəcəksiniz. Dost dediklərinizdən sizə zərər gələ bilər, diqqətli olun bu həftə. Çox şeyləri görməzdən gələcəksiniz, eşitməməzdən gələcəksiniz ki, ə, yanlışlar olmasın. İstəmirsiniz artıq əksiz dedikoduları eşitməyə. Səbrli olacaqsınız, yavaş-yavaş. İltdən elə yavaş-yavaş yaxşıya doğru gedərək öz zəhmətinizlə, öz çəkdiyiniz zəhmətin bəhrəsini görəcəksiniz. çağrılmamış bir qonağınız ola bilər. Çoxlu görüşləriniz, yeni insanlar həyatınıza gələ bilər. Ətrafınızda gedən olanlara hamısına diqqət edəcəksiniz. Yəni tək olmayacaqsınız həyatınızda. Yanınızda həmişə sizə sadiq olan birlərlər olacaq. Gözləmədiyiniz bir mübahisə ola bilər, anidən ola bilər. Biraz diqqət edin, səbrli olun. İşin bir işlə ilə bağlı sizi çağıra bilərlər ilə bir və ya sizi təklifliyə bilərlər. Bəlkə də bizneslə ilə bağlı, ilgilis, ticarətlə ilə bağlı söz veriblər, amma hələ ortada bir şey yox, hələ gözləyirsiniz, gözləmələriniz var. Bax, bəzi planlar var ki, hələ həyata keçirə bilməmisiniz. Hələ ə, biraz zamana buraxın əzizlərim, tələsməyin. Çox bacarıqlısınız elə bir öz bacarığınızla zəfərə çata bilərsiniz, yəni Çalışın bu həftə bax borca da girməyin, borc istəməyin. Borc istəyən insana da biraz diqqət edin kimlərdir, kim istir, niyə istəyir. Biraz diqqətli olun. Öyrəndiklərin olacaq, bilgilərin olacaq, biraz bilgi əldə edəcəksiniz. Biraz ə, bəzi işlərlə bağlı araşdırmalarınız ola biləcək. Övladınızla bağlı biraz müalicələr aparacaqsınız övladınıza. Evinizə bir əşya almaq istəyirsiniz, düşünürsünüz elə. Burda valideyninizlə və ya evin yəni qayınata, qaynana ola bilər. Yəni onunla bağlı biraz sıxıntılarınız var, əsəb keçirirsiniz, sinirlənirsiniz biraz içinizdə amma üzə vurmursunuz, içinizdə keçirirsiniz. Biraz onun kəlmələri sizə təsir eləyir, amma eşitməməzliyə vurursunuz, keçib gedirsiniz. Bular hamısı keçicidir. Narahat olmayın əzizlərim. işinizdə bax gözəl ruzlar əlinizə yavaş-yavaş xırdaxırda əlinizə pul gələrək artacaq. Qazancınız artmağa doğru gedəcək. Əlinizə pul düşən kimi bax bir əlinizdən gəlir, o bru əlinizdən gedir, xərcləyirsiniz biri yıxılan kimi əlinizi uzadırsınız, amma özünüzə söz vermisiniz. Söz verirsiniz ki, artıq baxacam ki, əlimi uzatmaq lazımdır. Amma özünüzdən aslı deyil. Bəziləriniz e, yəni dediyinizi əməliyyə bilmirsiniz, əzizlərim. Göz var, gözlər var üzərinizdə. E, diqqət nəzərindəsiniz. Elə bir ki, nəzər tez deyir, hara gedib gəlsiz, nəzər deyir. Bu yaxında harasa dəvət olunacaqsınız. Ya toydu, ya nişandır, harasa dəvət olunacaqsınız. Bax, oradan gedib gələndən sonra e, boynunuzda ağrılar, baş ağrısı hansızlıqlar, ürəkbulanmalar ola bilər. Bu da siz orada bəlkə iki qadının əlindən, yəni gözüyü ilə nəzərlənəcəksiniz. Sözünüzü çox danışacaqlar. bir götürdünüz bir yer sahəsi var götürmüsünüz və ya özünüz işlədirsiniz və ya e, bir işçi kimi gedirsiniz. Orda bax sizdən elə bir müdiriyyətəmidiyim, yəni o o sahənin yiyəsinə sizdən xəbər aparıb xəbər danışanlar var, amma sizin qibətiniz gedir, artıq siz o qibətlərə fikir vermirsiniz, amma bir təəssüs sizə təsir edən bir şey eşidəcəksiniz. Həmin o insanın cavabını verməsəz dözə bilmirsiniz. O, o insanın cavabını gec də olsa verəcəksiniz. ailə içindən gəlindimi, baldızdımı sizə qarşı ə, biraz içində şək şübhələr var. Sizə qarşı şübhələ, şübhələr var içində. Çox şeylər sizin haqqınızda bilərək demir, saxlayıb içində. Heç kəsə demir, amma öz ailəsi ilə, öz ailəsi ilə sizin haqqınızda bölüşüb, yabaçısıdır, ya qardaşıdır, ya kiminsə onun sizin haqqınızda bir dedikodu edib bölüşmüş. Əbilərsiniz əzizlərim baxı burda çıxır ki əqrəb bürcündə olanlar çoxu sizi istəyir öz mənfəəti üçün biri istəyir işi düzəlsin biri istəyir Yəni uşağınıza bir xeyir verəsiz. Biri istəyir, nə bilim, öz bacısına köməyə olsun. Nə isə də bir sözlə məni anladınız, nə demək istəyirəm sizlərə? Yəni sui-istifadə etmək istəyirlər sizlərdən. Amma bilin ki, imkan verməyin, heç kəs sizdən istifadə etməsin. Buna imkan yol verməyin, düzdür? Demirəm hamınız bələsiz. Bax, yarınız, bəziləriniz görürsüz ki, artıq bu həyatda o qədər başınız, məsələn, təcrübələriniz artmış ki, başınız hər bəla çəkibmiş. Baxın, ona görə də artıq düzəlməyə doğru gedirsiniz. İnsanları özünüzə yox, özünüzdən kənara uzaqlaşdırırsınız çoxunu. Amma bəziləriniz elə bir ki, hələ də ayılmamısınız. Hələ də elə bir xeyr sözünü deyə bilmirsiniz əzizlərim. Özünüzü çox düşünürsünüz, kənarı çox düşünürsünüz. Hərdən sıxılırsınız, qarşı tərəfə nə cavab verdiyini də deyə bilmirsiniz. Amma artıq özünüzə söz verirsiniz ki, dəyişəcəm, mən həmin insan olmayacam. Diqqətinizə görə olun, sağ olun, canlar.